ailesi bunu belə qəbul eləmədi, atdı getdi. Xahiş edirəm Azərbaycan xalqı. Qazax rayonu Aslanbayəli kənd sakini Gülməmmədova Güldanə oğlu Siracın yıxılaraq fəqərələrini sındırdığını deyir. Bir uşaq atası olan oğlunun müalicəsi üçün imkanlarının olmadığını deyən ana ölkə rəhbərliyinə və xeyir sevən insanlara müraciət edir. Salam Azərbaycan xalqı, mən Gülməmmədova Güldanə Qazax rayonu Aslanbəyəli kəndindən müraciət edirəm. Oğlum Gülməmmədov Sirac Dilqam oğlu yıxılıb il yarımdır, fəqərəsi qırılıb. Bütün Azərbaycan xalqı, Türkiyədə yaşayan Azərbaycanlıdan, Rusiyada yaşayan Azərbaycanlılardan, xalq sevənlərdən xahiş edirəm, mənim oğluma köməkdarı olun. Oğlumun 27 yaşı var, bir kızı var. Ailəsi bunu belə qəbul eləmədi, atdı getdi. Xahiş edirəm Azərbaycan xalqı. Mənim oğluma köməkdarı olun, cavandır, payından tuşundan seçilməsin, yerisin, uşağını məktəbə aparsın. Mehriban xanım, xahiş edirəm. İlham Əliyev, xahiş edirəm, mənim oğluma köməkdarı olun, cavandır, hələ bunun gələcəyi qabaqdadır.